Stat. Hətta belə hallarla rastlaşırıq ki, bizim dispanserdə bəzən müraciətlər üst-üstə düşdüyü üçün yer məhdudiyyətləri baş verir. Bu onu göstərir ki, xəstələr daha çox məlumatlıdırlar. Müalicə almağın asan olduğunu, heç bir narahatlığa səbəb olmadığını bilirlər. Bu fikirləri qəzetaza açıqlamasında Respublika Narkoloji Mərkəzinin şöbə müdürü Zamin Əliyev deyib. O bildirib ki, təbliğat işləri bəhrəsini verib, müraciət edənlərin sayı artıb. Stat, aparılan müsbət təbliğatdan danışsaq görərik ki, qənaət bəxş bir addımdır. Doğrudan da əvvəllər narkotik qəbul edən şəxslər müalicəyə müraciət etməkdə çox narahat idilər. Müraciətlərində belə bir fikir var idi ki, onlar barədə güc strukturlarına məlumat verilə bilər. Onlar müraciət üçün əlaqə axtarırdılar. Son vaxtlar isə bizə daha çox müraciətlərin sayı artıb. Statistikada böyük görünməsə də müraciət edən şəxslərin sayında böyük bir dəyişiklik var, deyə Əliyev əlavə edib.